Mətanət İskəndərlinin keçmiş gəlini Canana 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət etdi. Ayın 25-də məhkəmədir. Uşaqlarımın talihi həll olunur. Təmiz qəlbli gözəl analar, dua edin, hakim ədalətli qərar versin. Körpələrim və mən əziyyət çəkirik. Ataları da evləndi. Hər zaman istədiyi arzusuna çatdı. Yeni həyat yoldaşı ilə yaşayır. Uşaqlarım dayə ilə yaşayırlar. O da deyir, mənim üçün çox çətindir. Uşaqlar saat 4-ə qədər yatmırlar. Qızınız deyir, sizi istəyir. Hörmətli vitse-prezident ədalət simvolu Mehriban xanım Əliyeva, sizə müraciət edirəm, sizdən xahiş edirəm. Bəzi səbəblərə görə həyat yoldaşımla rəsmi qaydada ayrılmışıq. 3 az yaşlı övladımız var. Onların 8, 6, 12 yaşları var. Ana qayğısına ehtiyacları var. Buna baxmayaraq, Binəqədi rayon məhkəməsinin ədalətsiz qərarı ilə mən Həmidova Canana Vaqif qızından alınıb, atası Həmidli Kərim Oruc oğluna verilib. Ayrılmamızdan 2 ay keçməmiş uşaqların atası evlənib öz həyatını yaşayır. 2 oğlum, 1 qızım qalıb dayə nəzarətində. Ana qayğısından məhrum olmaları ürəyimi paramparça eləyir. Mehriban xanım, siz də anasınız və övlad dünyaya gətirməyin necə çətin olduğunu bilirsiniz. Mən 3 övladı dünyaya gətirməmişəm ki, onları öcək anaya, dayəyə möhtac olsunlar. Uşaqların atasının sabit daimi işi yoxdur. Mən işləyirəm. Öz doğma körpələrimə özüm qayğı göstərmək, vətənə layiq böyütmək istəyirəm. Sizdən çox xahiş edirəm ki, az yaşlı uşaqlarımın mənə qaytarılmasına kömək edəsiniz. Övlada anadan yaxın, ona canı yanan heç kim ola bilməz. Mehriban xanım, ümidim yalnız sizədir. Lütfən bu haqsızlığa son qoyulması üçün göstəriş verməyinizi rica edirəm.